Никакой связи с Народным фронтом не имел и не имею. Bir yanda Kandani, bir yanda Sakarya. Ни с кем из деятелей Народного фронта я не знаком. Ama bu layihəni mən üçüncü filmim, yəni bu ikinci iki bölümlü bu filmdən əlavə rəhmətli Novruzəli Məmmədov haqqındadır. Talış milliyyətcə talış olan böyük bir ziyalıdır. Böyük bir insandır. Hansının ki çox faciəvi taleyi oldu. Onun özünü də və iki oğlanlarını da bildiyimiz kimi öldürdülər. Öldürdülər və onun xanımı Məryəm xanım mənim ikinci anam. Mən o qadına o cür münasibət bəsləyirəm. Yəni anam qədər xatirini istəyir. Bu film prosesində mən onu tanımışam, tanış olmuşam. Yəni o film onun yazdığı tragediya Adnoy Semyi, bir ailənin faciəsi, onu o kitabın elə əsasında çəkib qəhrəmanı danışdırmışam. Yəni, olduqca faciəli bir hadisədir. Təsəvvür edin ki, o filmin çəkilişləri ardasa bir 5 saata yaxın çəkdi bizim intervyumuz Məryəm xanımla, fasilələrlə. Mən ardasa 2-3 dəfə gözlərim doldu. Mən indi də yadıma düşəndə çörəllə. Mən eyvana çıxıb ağladım ki, Məryəm xanım görməsin mənim ağlamamı. Yəni onunla da mən qutarıram mühacirlər haqqında çəkdiyi filmi. Çünki başqa daha böyük mövzular var. Azərbaycanın qaranlıq tarixi var. Azərbaycanın hər kəsin bilib heç kimin danışmadığı məqamları var. Çalışacağam ki, o qaranlıqlara biraz işıqlar salım. İşte bu istifanı zakirəsiz qəbul edəsiniz. 2 kilometr Laçına qalmış, məni gətirdilər Bakıya. İndi qoçal nəfər olacaq? Niyə görə düşdü oradan? Niyə görə Kəlbəcərdə arxada qüvvə yox idi ki, biri bu edirəsə, burada gətirirlər Kəlbəcərə. Bizi oradan qaytardılar Kəlbəcərə. Dur, niyə durursan? Ay, tərbənə! Tərbən! Əsas süjet xətti düz mühazirin üzərində qurulmuş bir filmdir. Əsas məsələ oldu ki, Azərbaycanda insanların haqları pozulur. Və avtoritar bir rejim olduğu üçün bu ölkədən öz siyasi baxışlarına, əqidəsinə görə insanlar mühazirətə getmək, ölüm təhlükəsi ilə, həbs təhlükəsinin üzə qaldığına görə insanlar mühazirətə üz tuturlar. Və əsas məqsəd odur ki, Azərbaycanın o qaranlıq tarixinə işıq salmaqdır. Azərbaycanın o müəyyən qaranlıq tarixi var ki, təəssüflər olsun ki, o sirləri bilən adamların da böyük əksəriyyəti bugün danışmırlar. Amma mən elə fikirləşirəm ki, o adamlar o sirləri özlərindən qəbir aparmamalıdırlar ki, ən azından rəhmət qazansınlar, yəni sağlıqlarında belə müsəlmançılıqla desək. Və digər tərəfdən bu Azərbaycan millətinə, Azərbaycan vətəndaşlarına qarşı mən xəyanət hesab edirəm onu ki, yəni bildikləri həqiqətləri gizlədib, hansı avtoritar rejimin dayda möhkəmlənməsinə, fundamentinin möhkəmlənməsinə xidmət eləməməlidir. Alo, Ben kendisine dedim ki, Haydar Aliyev. Ben Zattar davet edeyim der. Ben burada Azerbaycan Prezidenti Abbas Elçi Bey davet edeyim. Əslində, həmin dövrdən bağlı materiallar, yəni mən sizə bu işi çox dərindən bilən bir adam kimi deyə bilərəm ki, materiallar elə də çox deyil. Ona görə çox deyil ki, mənim fikrimcə bu hakimiyyət tərəfindən hansısa bir qrup internetdə olan bütün videoların üzərində iş gedir. Yəni o videolar şikayət olunur, silinir. Məsələn, 3 ay bundan qabaq tapdığım videolar var ki, onları hansılar ki yükləmişəm, bu gün yoxdur. Material elə də kifayət qədər yoxdur. Amma materialdan ötürü mən INS kanalına 2 dəfə müraciət elədim, Vahid Naxşa. Birinci dəfə düzdür, Seyfullah bəyin üstü müəllimin üstünə yönləndirdi. O da elə paraşüt anekdotundakı kimi, yəni vermirəm kimi sıxdı. Amma ikinci dəfə INS bağlandığı üçün, yəni başa düşdüm ki, hə, doğrudan da INS bağlanır və o yüzdən də o materialları ala bilmirəm. ASTV-dən ümumiyyətlə heç ora müraciət eləməyin mənası yoxdur. Yəni divara, beton divara kəllə vurmaq kimi bir şeydir. Amma internetdə olan materiallarda mən xüsusən video blogerlərə və video yayımlayan insanlardan yeganə xahişim, yəni bu fürsətdən istifadə edib xahiş eləmək istəyirəm ki, videoları yayımlayanda üstünə CV-lərin, avtobioqrafiyaların yazmasınlar, logoların qoymasınlar. O video bir video ola bilər ki, bir böyük bir filmi, böyük bir Azərbaycanın tarixi əhəmiyyətli filmi üçün material ola bilər və o yüzden mən böyük əziyyət çəkdim. Yəni video baxımından təsəvvür edin ki, lazım olan görüntünü verməkdən ötürü elə görüntülər var ki, çox kiçikdir ölçüsü, keyfiyyətsiz və yaxud logoya görə onu kəsirsən, kimsə bir dəxilsiz logo qoyub.
Ölçüsün böyüdəndə o video görüntünün siz bunu yaxşı bilirsiniz, keyfiyyəti itir. Və keyfiyyət itəndə də istər istəməz o filmin öz keyfiyyətinə də müəyyən təsirlərini göstərir. Yəni bu dəqiqə Azərbaycanın həmin bu 88-dən üzübəri tarixini araşdırma filmi eləmək ən çətin şeylərdən. Çünki o dövrlər çox ziddiyyətli dövrlərdir. Bir də ki, Azərbaycanda bizim ictimai sektor, ictimai siyasi sektorun hərəsinin bir bütü var. Yəni, onlar deyirlər ki, o bütlərə də toxunmaq olmaz. Amma mən bütpərəs olmadığım üçün və mən özümə bunu kimdənsə təşəkkür almaq üçün də eləmirəm. Doğru həqiqət sandığım bir işi görürəm və elə hesab edirəm ki, bu missiyanı kimsə üzərinə götürməlidir. Bu mənim missiyamdır. Mən də bunu bazardam. Yəni, topum yox, topxanam yox, amma Allaha şükür, yəni bu işi görəcək qədər intellektim və analiz eləmək qabiliyyətim olduğu üçün və mən bu məsuliyyətli işin altına girişmişəm və elə də hesab edirəm ki, uğur da qazanacaq. Никакой связи с Народным фронтом не имел и не имею. Bir yanda Kambenin, bir yanda Sakarya. Ни с кем из деятелей Народного фронта я не знаком. Yerli təşkilatımızın üzvləri ilə də, yaxın dostlarla da məsləhətləşəndən sonra könüllü bir batalyon qurmaq qərarına gəldik. Orada iki batalyon var idi. Bir batalyon özünü müdafiə batalyonu, bir də ki, xalq cəbhəsinin batalyonu. İlham Həsənov onun komandiri idi. Və ilk olaraq Azərbaycanda qurulan 4 könüllü batalyondan birinin Kəlbəcərdə quruldu. İl aprel ayının 19-unda sərəncam aldım ki, Kəlbəcərə gedəcəyim. Xahiş edirəm bu istifanı müzakirəsiz qəbul edəsiniz. 2 kilometr Laçına qalmış, məni gətirdilər Bakı. İndi qoçaq nəfər olacaq? Niyə görə düşdük oradan? Niyə görə Kəlbəcərdə arxada qüvvə yox idi ki, biri bu edirəz, bu qədər gətirirlər Kəlbəcərə. Bizi oradan qaytardılar Kəlbəcərə. Dur, niyə durursan? Ay səhvə nə səhvə? Gəlin görəm ki, nə Nəcməddin var, nə əskərlər var. Möcüzədir. Necə olub ki, çatdılar bana? Ben должен уже предпринять меры, destabilizasiya Baku beni очень волнует. Məni Laçından gətirmək Bakıya və buradan da Bakıda məni aldatmaq get Naxçıvana nə üçündür? O mənim üçün deyil. Alo. Ben kendisine dedim ki Haydar Aliyev bu. Davet edeyim der. Ben Azerbaycan Prezidenti Abbas Elçi Bey davet edeyim.